Mayar, 1. Bölüm 1. Sabun Öğben Dersilmez Sürücülü Bölüm Komandiri Başlayıklar Yusifli. Əfqanistan İslam Respublikasının Kabil Beynəlxalq Hava Limanında xidməti vəzifələrini yerinə yetirən Azərbaycan sülh məramlılarının ümumi vəziyyəti sabitdir. Bu barədə Azərbaycan Müdafiə Nazirliyinin yaydığı açıqlamada qeyd olunub. Bildirilib ki, sülh məramlılarımız hazırda onlar üçün müəyyən olunmuş sektorda mühafizə və müdafiə tapşırıqlarını yerinə yetirir. Azərbaycan ordusunun 120 nəfərdən ibarət sülh məramlı bölməsi Türkiyə qüvvələri ilə birlikdə hava limanının təhlükəsizliyini təmin etmək məqsədi ilə xidməti vəzifələrinin icrasını devam ettirir. Alın yol başla! Yok! Asla! Asla! Bana zabitler, yoldaş sizinle. Ben sağ asla. Siz öten gün ərzində hikmetin düzgün təşkilatınız için müşahidə postlarında daima ve fasiləsiz müşahidənin aparınız için heç bir qayda pozuntusu olmayın ve heç bir proses baş vermeyin. Mən sizə hikmətinizdə uğurlar arzuluyuram. Bölük, hopari! Sağ ol! Azza!